Bu şehir girdap gülü, girdapta mehtap gülüm. Bu şehir girdap gülüm, girdapta mehtap gülüm. Öldüm də oyandım. Oktyabrın 11-də sənin ölüm xəbərin təksib olunanda Mematinin bu türküsünü xatırladım Elnur. Bütün dostların, hətta səni şəxsən tanımayanlar belə hamı inanırdı geri dönüşünə. Sən ki bunu bir dəfə bacarmışdın. 2009-da bir böyrəyini verib əcəli onkologiya mərkəzinin qapısından geri qaytarmışdın. Demə fələklə o razılaşmanın müddəti 12 il imiş. Bu dəfə rəhm etmədi əcəl sənə. Düz bir ay komada qaldın. Sanki Tanrının özü də səni dərgahına aparmağa tərəddüd edir, elə hey fikirləşirdi. Biz sənin qayıdışını gözləyirdik. Sən isə Ramiz Rövşənin yazdığı kimi etdin. Nə var Allahdan yuxarı, nə var qəbirdən aşağı. Ruhum dur, yığış, gedirik. Sən yuxarı, mən aşağı. Elnur Əşrəfoğlu'nun ölümü tanıyan, bilən, adını eşidən hər kəsi sarsıtdı. Azarkeş tamaşaçı onu çox sevirdi. İllər öncə İdman telejurnalistikasında yeniliyi, inqilabı Virtoz Offside verilişi ilə Toğrul Bağırov və Sport Digestlə Elnur Əşrəfoğlu etmişdi. 25-26 il keçib, o vaxtın tamaşaçısı hələ də Elnur'un yarı ciddi, yarı zarafat verilişini sevgi ilə xatırlayır. Mən belə bir qərara gəlmişəm ki, bugündən bu gözəl verilişdə, Sport Digest verilişində mən sənin dayın olum, sən də mənim dayım. Necə sözdür? Bu verilişin də adını qoyaq, Sport Digest. Demək day da, ha? Oldu. Təbrik edirəm səni. Ya Allah. Bir daha bayram mübarək, əziz tamaşaçılar, bayramınız mübarək olsun. Mübarək olsun əziz tamaşaçılar. Sağ olun. Sport Digest Əşrəfoğlu'nun uğurlu televiziya karyerasının başlanğıcı idi. Tezliklə gənc şərhçinin səsi milli komandamızın və klubların beynəlxalq oyunlarından gəlməyə başladı. Çoxsaylı məğlubiyyətlərə baxmayaraq o zaman milli komandanı azarkeşlərə sevdirən, həm də Altay Əliyevlə Elnur Əşrəfoğlu'nun ürəkdən gələn emosional şərhləri idi. Bəlkə də teleidman şərhçiliyində bundan xoşbəxt hadisə ola bilməz ki, Azərbaycan-İtaliya görüşünü şərh edəsən. Amma var, Azərbaycan futbolçularının milli komandamızın iştirakı ilə Avropa çempionatının final mərhələsinin bir görüşünü şərh etmək. Elnur Əşrəfoğlu televiziyada sıravi müxbir aparıcılıqdan rəhbərliyə qədər yüksəldi. Azərbaycanda ilk İdman kanalının, İdman Azərbaycanın yaradıcılarından ilk baş redaktor oldu. Amma uğurunu həzm edə bilməyənlər də çox imiş. Həmişə ürək ağrısı ilə xatırlayırdı İdman Azərbaycanla vidalaşmağını. İnandığı, çörək verdiyi, əlindən tutduğu adamlar xəyanət etmiş, arxadan zərbə vurmuşlar Elnura. Mühasibatlıqdan televiziya rəhbərliyindən gətirilmiş, yaradıcılıqdan uzaq sədr Arif Alışanov ASTV-nin bir çox dəyərli simaları kimi Elnuru da küstürüb yola saldı televiziyadan. 2009-cu ildə ağır böyrək əməliyyatından sonra Neftçi klubunda, son illərdə isə Judo Federasiyasında çalışdı. Bu illərdə Sadıq Sadıqov mərdlik göstərdi. İşlə bağlı ən çətin məqamlarında məhz bu adam ona dəstək oldu. Elnur da federasiyada ona bəslənən etimadı lazımınca doğruldurdu. Bakıda keçirilən çoxsaylı beynəlxalq turnir və tədbirlərdə əsas təşkilatçı işini görənlərdən biri idi. Təsadüfi deyil ki, Beynəlxalq Judo Federasiyası öz rəsmi səhifəsində Elnur'un ölümünə təsirli bir yazı həsr etdi və dostumuzun indiyədək eşitmədiyimiz bir ləqəbini də bu yazıda bildik. Mr. No Problem. Bakıdakı beynəlxalq yarışlarda xarici qonaqların xahiş və təkliflərini problem yoxdur deyib dərhal həll etdiyi üçün qazanılmış bu ləqəbi. Judo Federasiyasında hər nə qədər Mr. No Problem olsa da Elnur anadan gəlmə, ruhən televiziya adamı idi. Bilirsən Fatih, nə qədər uzağa getsən də mütləq həmən yerə qayıdacaqsan. Yəni sevdiyin o peşəyə qayıdacaqsan. Space-də və ATV-də qısa müddətli layihələr oldu. Ən böyük təşəkkür isə İTV rəhbərliyinə düşür. Bu yay keçirilən Avropa çempionatında ona şərhçi tribunası verdi. Səsi üçün darıxanlar nostalgiya yaşadı. Tanımayan gənc nəsil Elnur Əşrəfoğlu adlı gözəl bir şərhçinin olduğunu bildi.
Bu görüntü yəqin ki, ruhunu şad etdi Elnur. 53 saylı məktəbin arxasında, sənə doğma olan stadionda həftənin 2 günü çılğıncasına oynadığın, meydanda rəqib, kənarda dost olduğun Tariyel, Yaşar, Fikrət, Mahir, Kərim və digərləri xatirəni bir dəqiqəlik sükut və qara sarğı ilə andılar. Çox təəssüf ki, bu stadion bir daha sənin çılğınlığını görməyəcək, qol hayqırtını eşitməyəcək. Qardaşın Rəşadın oynadığı Paşa Holdingin daxili çempionatının final görüşündə də şəklin tabloda, xatirən ürəklərdə idi. Oğlu Ümmətin isə final maçının fəxri qonaqlarından, atasına bəslənən hörmət və ehtiramın şahidlərindən oldu. Moldovalı dostlarımız da səni unutmadılar. Eduard Çebanu həqiqətən etibarlı dost imiş. Gürcüstanda sənin sevimli şərhçin Kota Maxaradzenin xatirəsinə həsr olunan beynəlxalq media turnirində onun komandası yenə çempion oldu və Eduard bu qələbəni sənin xatirənə həsr etdiklərini bildirdi. Bizim jurnalist komandamız da oyunlara sənin xatirinə hazırlanan pankratla çıxdı. Adına təsis olunmuş xüsusi mükafatı isə çempionatın Qazaxıstanlı bombardiri Adılbek Jakanova təqdim etdilər. Qarabağ və Neftçiyə də afərin. Ölümündən sonraki ilk oyunlarında səni ehtiramla andılar. Kayratla oyunu Respublika stadionunun tablosundan seyr etdin. Qurban Qurbanov və futbolçulara sağ olsun. Sənin stadiona son gəlişini qələbə ilə qeyd etdilər. Ruhunu şad etdilər. Axı sən qalib ruhlu adam idin. Məğlubiyyəti heç sevməzdin. Səninlə müzakirələrimizin sərhədi yox idi. Tarixdən, coğrafiyadan, ədəbiyyatdan başlamış Babək, Mixaylo, Hacı Zeynalabdin, Ustad Şəhriyara kimi. Elə indi bu sətirləri yazı-yaza Şəhriyarın sənlə arabir xatırladığımız qızıl misraları yadıma düşdü. Heydər baba, yolun səndən kəc oldu. Ömrüm keçdi, gələnmədim, gec oldu. Heç bilmədim gözəllərin necə oldu. Bilməz idim döngələr var, dönüm var. Gitkinlik var, ayrılık var, ölüm var. Moldova, Litva, Ukrayna və Belarusa jurnalist komandamızla birgə səfərlərimizdən, duzlu məzəli zarafatlarımızdan bəlkə də kitab yazmaq olar. Sənət adamları ilə xüsusi münasibəti vardı. İlham Namiq Kamal, Çingiz Əhmədov, rejissor Məhərrəm Bədirzadə, rəhmətlik Arif Quliyev və digərləri. Yüksək yumor hissinə malik Elnur zarafat etməyi bacardığı üçün özünə qarşı olan zarafatları da qəbul edirdi. Ölüm qovuşacağın günü həsrətlə gözlədiyin doğma Zəngilandan, Fənətlidən əbədi ayrı saldı səni. Söz vermişdin, Zəngilana qayıdıb 80-ci illərdəki Süsən futbol komandasını bərpa edəcəkdin. İndi biz sənin yolunu gözləyən Həkəriyə, Ələddin dərəsinə, Süsən meşəsinə və Çaxmaq dağına nə cavab verək? Oktyabrın 20-si Zəngilanın işğaldan azad olunduğu tarix sənin məzar daşına ölüm günü kimi yazıldı. Torpağının alındığı 20 oktyabrda sənin özünü torpağa verdik. Şu dağlarda kar olsaydım, bir asir rüzgar olsaydım, şu dağlarda kar olsaydım, yıkık perişan olsaydım, arar bulur muydun beni, sahipsiz mezar olsaydım, arar bulur muydun beni. İyunun 19-unda yenə Əhli Məclis toplaşmışdı. Elnurun 47 yaşının tamamlanmasını qeyd edirdik. Nə biləydik ki, bu sonuncu doğum günü partisi idi. Çox sağ ol Sənan müəllim. Allah razı olsun sizdən. Yaşar əmidən, İlkin müəllimdən, Tayyər qardaşlar. Hamımızdan Allah razı olsun. Çox sağ olun, minnətdaram. Bu görüntülər isə iyulda sevimli qızı Zöhrənin doğum günündə çəkilib. Happy birthday to you. Happy birthday to you. Happy birthday my dear daughter. Happy birthday to you. Bu çəkilişdən bir neçə gün sonra Elnur Tokyo Olimpiyadasına yollanır. Bununla da 1996-cı il Atlanta Olimpiyadasından bəri ardıcıl 7-ci yay Olimpiya oyunlarında iştirak edən ilk Azərbaycanlı jurnalist kimi tarixə möhürünü vurur. Bu göstərici yəqin ki, hələ uzun illər dəyişməz qalacaq. Elnurun arxivində kimlərlə müsahibələr, xatirə fotoları yoxdur ki, güləşin əfsanəsi Karelindən boksçu Lennox Lewis-ə, basketbolçu Kevin Durantdan futbol ulduzu Messiyə kimi.
amma onun hər zaman bir kumiri vardı. Diego Maradona. Özü də meydanda Maradona'nın bəzi davranış və maneralarını xatırladırdı. Futbol oynamağına söz ola bilməzdi. Liderlik xüsusiyyəti olduğundan həmişə oynadığı komandanın kapitanı seçilərdi. Necə deyərlər? Əbədi kapitan. Yeganə tənqidçisi olduğundan ara sıra məndən incisə də bu ötəri olurdu. Ən çox mübahisəmiz isə səfər etdiyi ölkələrlə bağlı idi. İsrarla jurnalist kimi 102 ölkədə səfərdə olduğunu vurğulayar, biz isə bu rəqəmin şişirdilmiş olduğunu deyib onu qıcıqlandırardıq. 103-cü səfər isə haqq dünyasına oldu. Təcili yardımın 103 saylı çağrı xətti elə bir illərlə puskuda durub dostumuzu 103-cü, bu dəfə geri dönüşü olmayan səfərə aparmaq üçün fürsət gözləyirmiş. Ürək dağlayan bir mistika. 103-cü səfər 103-ün xətti ilə. Sentyabrın 2-sində Covid testi pozitiv çıxdı. Bir həftəlik özünü təcrid effektiv olmadı. Ayın 9-undan 19-una dək yeni klinikada həkimlərin səyi nəticə vermədi və sentyabrın 19-unda Elnur ECMO aparatına, ümidlərimiz isə Allaha bağlandı. Anası Zöhrə xanımın Heydər Əliyev fonduna müraciətindən sonra müalicəsi xüsusi nəzarət altına alındı. Qan lazım olanda tanıyan bir çoxu çağırışa səs verib qan bankına axışdı. Allah hamısından razı olsun. Amma çi fayda. Düz bir ay koma vəziyyətində qalan dəyərli dostumuz haqq dünyasına köçdü. Jurnalistikadakı imzanla adını daha da ucaltdığın Əşrəf kişinin ölümünlə qəddini əydin Əşrəfoğlu. Sənin haqqında nə vaxtsa sujet hazırlayacaqdım, amma beləsini yox. Sağlığında 50-60 illik yubileylərini qeyd edəndə. Təəssüf, 47 yaş nə idi ki? Əcəl sənə rəhm etmədi, Tanrı rəhmət etsin. Nur içində yat, unudulmaz şərhçi, gözəl dost, bombardir, əbədi kapitan. Bir gün ruhlarımız mütləq görüşəcək. İlkin Fikrətoğlu, xüsusi olaraq Elnur Əşrəfoğlu üçün.